Salam, xoş gördük sizin hər birinizi. Uşaqlar, biz artıq neçə dərsdir ki, qədim insanlardan, onların yaşayış tərzindən danışırıq. Və bizim artıq çox yaxşı tanıdığımız bir balaca dostumuz var. Həmin dostumuzun adı Domrul idi. Uşaqlar, Domrul nəyi kəşf etmişdi, yadınızdadırmı? Bəli, Domrul odu kəşf etmişdi. Bəs azıq mağarasını kim tapmışdı? Bəli, onu da bizim qoçaq dostumuz Domrul tapmışdı. Bu dəfə isə mən sizə Qobustan haqqında danışacağam. Amma mətnimizi oxumamışdan əvvəl sizin üçün rəybərək sualları hazırlamışam. Həmin sualları oxuyaq, mətni mən sizə səsləndirdikcə həmin sualların cavabını mətnin içindən tapmağa çalışın. Suallarımız belədir. Domrulun ailəsi nə üçün yeni məskən tapmaq istədi? Onlar harda məskən saldılar? O yer necə adlanırdı? Domrulun ailəsi nə ilə məşğul olurdu? Onlar hansı heyvanları əhəlləşdirirdilər? Gəlin, suallarımıza cavab tapmaq üçün Qobustanda mətnini oxuyaq. Amma oxuya keçməmişdən əvvəl ənənəvi olaraq şəklimizə baxaq. Uşaqlar, gördüyünüz o qayalıqlar Qobustan qayalarıdır. Qayaların üstündə müxtəlif şəkillər çəkilib, biz o şəkillər haqqında danışacağıq. Orada, baxın, rəqs eləyən insanlar, sonra ovlanmış heyvan şəkilləri, ov edən insanlar, bax, bu təsvirlər çəkilib. Qayalıqların yanında isə ata, ana və balaca Domrul var. Mətnimizi oxuyaq. İllər ötdü. Azıq mağarasında insanların sayı çoxaldı. Onda Domrulun ailəsi yeni məskən tapmaq üçün yola çıxdı. Onlar xeyli gəzib Xəzər dənizinin sahilinə çatdılar. Burada çoxlu təpələr, dərələr, qayalar var idi. Dərəyə Qobu da deyirdilər. Ona görə də buranın adını Qobustan qoydular. Uşaqlar, birinci sualımızın cavabını tapdınızmı? Niyə Domrulun ailəsi artıq yeni məskən axtarışına başlamışdı? Bəli, çünki azıq mağarasında insanların sayı çoxalırdı. Orada yaşamaq çətinləşərdi onlar üçün. Bəs, onlar harda məskən saldılar? Doğru dediniz, onlar Qobu adlanan bir yerdə, sonradan Qobustan adlandırdıqları yerdə məskən saldılar. Domrulla atası qayalarda oxlu heyvan ovlayırdılar. Onlar qayıq düzəltdilər, qayıqla dənizə çıxır, balıq tuturdular. Sonra tələ qurub, heyvanları diri tutmağı öyrəndilər. Beləcə keçi, at tutub, onları əhəlləşdirdilər. İndi ailənin hər gün əti, südü var idi. Domrulun atası hansı işlə məşğul idi? Bəli, Domrulun atası balıq tuturdu, heyvanı ovluyurdu və sonunda o heyvanları diri tutmağı da öyrənmişdi. Onlar hansı heyvanları əhəlləşdirmişdilər? Bəli, onlar keçi və atı əhəlləşdirə bilmişdilər. Axşamlar ailə üzvləri ocağın ətrafında əl-ələ tutub rəqs edirdilər. Beləcə onlar Qobustanda uzun müddət xoşbəxt yaşadılar. Uşaqlar, bizə tanış olmayan 4 söz var. Bunlardan biri dərə sözüdür. Dərə necə qeyd olunmuşdu mətində? Onlar Qobu adlanan bir dərəyə rast gəldilər. Dərə, yəni düz yerdən fərqli olaraq, daha aşağılardadır, sanki qazılmış bir yerə bənziyir. Təpə isə dərənin əksinə olaraq yerdən birazca hündür olur. Amma dağ ilə arasındakı fərq odur ki, dağ lap böyükdür, təpə isə dağa nəzərən kiçik olur. Yadınızdadırmı biz ötən dərslərimizdə qaya haqqında danışmışdıq? Qaya böyük daş parçalarına deyirlər. Əhəlləşdirmək isə hər hansı bir heyvanı ələ öyrətməkdir. Məsələn, mətində nə deyildi? Sən demə əvvəllər keçi və at da vəhşiymiş. Onları zaman-zaman insanlar əhəlləşdirib və onların sayəsində bugün keçi, at, inək, qoyun, quzu və digər bu kimi heyvanlar ev heyvanları sayılır. Bizə 3 şəkil verib, deyir ki, hansı şəkil mətnin məzmununa uyğun gəlmir. Şəkildə birinci nə görürük?
Bəli, qadın keçidən süd sağır. Mətnimizə uyğundurmu? Bəli, uyğundur. İkincisində Domrulla atası öz düzəltdikləri balaca qayıqlarına minib nə edirlər? Bəli, balıq tuturlar. Var idi mi mətnimizdə belə fikir? Var idi, doğrudur. Burada nə görürük? Domrulun atası güya tüfənglə heyvan ovluyur. Bəs onların dövründə tüfəng kəşf olunmuşdu mu? Xeyr, olunmamışdı. Onların tüfəngi yox idi. Deməli, bizim sonuncu şəklimiz mətnin məzmununa uyğun deyil. B tapşırığında nümuniyə uyğun olaraq ad bildirən sözlərə hərəkət bildirən sözlər artır deyir. İnsanlar qayıq düzəltdilər. İnsanlar balıq, bəli, tutdular. İnsanlar heyvanları, doğru dediniz, ovladılar. Bəs insanlar əl-ələ tutub nə etdilər? Bunu müəyyən edərsiniz, ovladılarla. Əl-ələ tutub nə etmişlərsə, həmin sözü lazımi yerə yazarsınız. Artıq neçə dərsdir ki, biz səhv yazılan sözlərin düzəldilməsi ilə məşğul oluruq. Mən inanıram ki, günü-gündən bu proses sizin üçün asanlaşır. Burada da bizim ailə, məskən, balıq, qayıq, ocaq və xoşbəxt sözlərimiz var. Hansıları ki, səhv yazıblar və bizdən kömək istəyirlər ki, biz o sözləri düzəldək. Uşaqlar, ailə sözündə hansı hərf artıqdır? Bəli, o sözdə Y hərfi olmamalıydı. Əslində, ailə sözü A-İ-Lə belə yazılmalıdır. Bəs məskən? Məskən sözündə səhv yazılmış hərf hansıdır? Afərin sizə, orada dördüncü hərf G deyil, K hərfi olmalıdır. Bəs balıq? Balıq sözü necə yazılırdı? Doğru, sondakı X deyil, G hərfi olacaq. Qayıq, ocaq və xoşbəxt sözləri əslində necə yazılmalıdır? Bunu müəyyən edərsiniz və lazımi hissələrdə qeyd edərsiniz. Yadımıza salaq, ötən dərslərimizdə biz demişdik ki, şəxs və yer adları bildirən sözlər mütləq böyük hərflə yazılmalıdır. Uşaqlar, şəxs adı, yəni insan adları nəzərdə tutulur. Sual sözlərini uyğun ad bildirən sözlərlə əvəz edib cümlələri köçürün. Mağaranı ilk dəfə kim görmüşdü? Bəli, mağaranı ilk dəfə Domrul görmüşdü. Bəs həmin mağara bugün nə adlanır? Afərin sizə, həmin mağara bugün Azıq mağarası adlanır. Domrul gilin ailəsi harda məskən saldı? Qobustan harda yerləşir? Bu iki suala cavab tapmağı və hər birini düzəldib yeni cümlə şəklində yazmağı mən sizə həvalə edirəm. Keçirəm digər tapşırığımıza. Orada deyir ki, verilmiş sözlərdən hansı mütləq böyük hərflə yazılmalıdır? Baxın, uşaqlar, sözlərin hamısını məqsədli şəkildə balaca hərflə yazıblar. Görsünlər ki, biz nə dərəcədə yeni qaydamızı bilirik. Baxaq, dərə. Dərə sözü necə yazılır? Bəli, dərə sözü düzgün yazılıb. Dərə sözü yalnız cümlənin ilk sözü olarsa böyük hərflə yazılar. Bəs qobustan? Afərin, qaydamızda olduğu kimi qobustan yer adıdır. Yer adları isə mütləq böyük hərflə yazılmalıdır. Xəzər. Uşaqlar, Xəzər həm dəniz adıdır, həm də Xəzər oğlan adı da ola bilir. Ona görə də
həm yer adı bildirdiyi üçün, həm insan adı bildirdiyi üçün mütləq böyük hərflə yazılmalıdır. Sözlərimizin yerdə qalanlarını oxumaq, onların içində hansılar böyük hərflə yazılmalıdır, bunları müəyyən etmək sizin ev tapşırığınız olsun. İndi isə həmin tapşırıqda hansı sözləri seçmişiksə, onları lazımi yerlərdə yazaq. Bakı sahilində yerləşir. Uşaqlar, Bakı şəhəri nəyin sahilində yerləşir? Bəli, Bakı Xəzərin sahilində yerləşir. Xəzərin sözünü böyük hərflə yazmağı unutmayın. Ailənin ən kiçik oğlunun adı, Azərbaycanda ilk insan məskəni hansı mağaradır? Bunları müəyyən etməyi və yerinə yazmağı mən sizdən istəyirəm. Bugünün son tapşırığında sözlərlə mənalarını uyğunlaşdırıb dəftərinizə yaz deyir. Mən burada mənaları sizinlə bərabər uyğunlaşdıracağam, siz isə həmin sözləri dəftərinizdə yazacaqsınız. Birini özləri qeyd edib, mağara dağın, qayanın içinə doğru uzanan yarığa deyirlər. Bəs məskən? Məskən hansıdır? Məskən insanların yaşadığı yer, yurt. Qığılcım. Bəli, qığılcım ocaqdan sıçrayan od zərrələridir. Dəyənək. Dəyənək çomaq, əl ağacı deməkdir. Və son sözümüz dərə. Dərə iki dağın arasındakı çökəkliyə deyirlər. Uşaqlar, işarələri sizinlə bərabər qoyduq. Ancaq hansı variant, hansı nömrəyə uyğun gəlirsə və dəftərə yazmaq sizin işiniz olacaq. Mən isə sağollaşmamışdan əvvəl sizə belə bir tapşırıq vermək istəyirəm. Növbəti dəfə Qobustan haqqında daha geniş məlumatlar toplamağınızı istəyirəm. Siz Qobustan haqqında məlumat toplamaq üçün ora səfər edə bilərsiniz, internetdən araşdıra da bilərsiniz və yaxud da sadəcə böyüklərinizdən kömək istəyə bilərsiniz. Geniş məlumat toplayın ki, gələn dəfə Qobustan haqqında daha fərqli məlumatlara bir yerdə baxacaq. Bugünlük bu qədər, gələn görüşlərdə görüşənə qədər. Hələlik! Salam əziz şagirdlər, riyaziyyat dərsimiz başladı. Dərsimizin bugünkü mövzusu tutumdur. Dərslik səhifə 55 və 56-ya diqqət yetirək. Səbinə və Anarın təsviri verilmiş tapşırığın şərtini oxuyaq. Səbinə və Anar eyni meyvə şirəsindən hərəyə bir qutu alıb stəkanlara tökdülər. Stəkanlara tökəndən sonra Səbinə söylədi ki, qutuda bir stəkan şirə var. Anar isə söylədi ki, qutuda yarım stəkan şirə var. Sizcə səbəb nə idi? Gördüyümüz kimi, qutular eyni ölçüdədir. Deməli, onların içərisindəki şirə də eyni qədərdir. Bəs necə olur ki, stəkanlarda fərqli olur? Doğrudur. Səbinənin stəkanının ölçüsü kiçikdir. Anarın stəkanı isə böyükdür. Ona görə də Səbinə qutuda bir stəkan şirə olduğunu söyləyir, Anar isə yarım stəkan şirə olduğunu söyləyir. Kimin stəkanı daha çox şirə tutur? Əlbəttə ki, Anarın. Bugün biz sizinlə mayələri ölçməyi öyrənəcəyik. Açar sözlərə diqqət yetirək. Tutum, dolu, yarı dolu, boş və litr. Ölçüləri böyük olan qabların tutumu da daha çox olur. Qabların tutumunu ölçmək üçün adətən kiçik qablardan istifadə etmək olar. Məsələn, sarı vedrəni doldurmaq üçün biz 4 ədəd kiçik qabı su ilə doldurub tökə bilərik. Və yaxud da daha böyük olan qırmızı vedrəni doldurmaq üçün biz 6 ədəd su qabından istifadə edib qırmızı vedrəni doldura bilərik. Sarı vedrə 4, qırmızı vedrə 6 su qabı qədər su tutur. Buna görə də qırmızı vedrənin tutumu daha çoxdur. Bələdçi bölməsinə diqqət yetirək.
Qazanların tutumu 2, 4, 6 və 9 su qabının tutumuna bərabərdir. Hansı qazana nə qədər su tutduğunu müəyyən edin. Nümunədə verilib ki, mavi qazan 2 su qabı tutumunda su tutur. Bəs digər qazanlar? Gəlin qazanları ölçülərinə görə sıralayaq. Sarı qazan, qəhvəyi və narıncı qazanlar. Əgər 2 su qabını mavi qazan tutubsa, deməli, növbəti 4 su qabı qədər suyu sarı qazan tutacaq, qəhvəyi qazan 6 su qabı qədər su tutacaq, narıncı qazanımız isə 9 su qabı qədər su tutacaq. Qabların ölçüləri onların nə qədər su tutmasını göstərir. Tapşırıq 1. Stəkanları doludan boşa doğru olmaqla sıralayın. Stəkanlara diqqət yetirək, onların bəzilərinin içində su var və sular müxtəlif qədərdir. Görək, ən dolu stəkan hansıdır? Doğrudur, ən dolu stəkan üzərində alma təsviri olan stəkandır. Bəs ondan sonra hansı olar? Əgər sıralasaq doludan boşa doğru, bəli, ikinci yerdə üzərində gilas təsviri olan stəkanımız olacaq. Bəs üçüncü stəkan? Doğrudur, üzərində kök təsviri olan stəkan üçüncü olacaq və dördüncü, üzərində narıngi təsviri olan stəkan isə boş stəkandır. Biz stəkanları doludan boşa doğru sıra ilə düzdük. Qabların tutumunu ölçmək üçün litrdən istifadə olunur və qısaca olaraq L hərfi kimi yazılır. Məsələn, bir şüşə 1 litr su tutur, bir fincan isə 1 litrdən az su tutur. Bir vedrə isə 1 litrdən çox su tutur. Tapşırıq 2-yə diqqət yetirək, vedrələrin tutumu su qabları ilə təsvir olunub. Hər vedrə neçə litr su tutur? Su qablarının üzərində hər birinin neçə litr tutduğu təsvir olunub. Hər su qabı 1 litrdir. Sarı vedrəyə 4 su qabı su tökülübsə, deməli, sarı vedrə neçə litr su tutur? Doğrudur, 4 litr. Qırmızı vedrə neçə litr su tutur? Qabları sayaq. Ümumilikdə 6 qab var, deməli 6 litr su tutur. Sonuncu mavi vedrəyə diqqət yetirək. 2 qab var və hər biri 1 litr, deməli mavi vedrə 2 litr su tutur. Növbəti addımı oxuyaq. Qırmızı vedrə sarıdan neçə litr çox su tutur? Qırmızı vedrəni tapdıq ki, 6 litr su tutur, sarı vedrə isə 4 litr. Qırmızı vedrə sarıdan neçə litr çox su tutduğunu tapmaq üçün hansı əməldən istifadə edək? Bəli, çıxmadan. 6 litr çıxılsın, 4 litr bərabərdir, 2 litr. 3 vedrə birlikdə neçə litr su tutur? Vedrələrin tutumlarını gəlin cəmləyək. 4 litr, üstəgəl 6 litr, üstəgəl 2 litr bərabər olacaq 12 litrə. Tapşırıq 3. Bidonda 10 litr süd var idi. Bidondakı südün 7 litrini vedrəyə boşaltdılar. Bidonda neçə litr süd qaldı? Bidondakı 10 litri 7 litrlik vedrəyə boşaltmışıqsa, nə qədər süd qalır? Gəlin tapaq. 10 litrdən 7 litri çıxaq. Bərabər olacaq 3 litr. Deməli, bidonda 3 litr süd qalacaq. Tapşırıq 4. Samavarın tutumu 12 litrdir. 5 litr su tutan vedrəni 2 dəfə doldurub boş samavara tökdülər. Samavarın dolması üçün əlavə neçə litr su tökmək lazımdır? Məsələdə verilən məlumatları hissəsi yerinə yetirək. Vedrəni 2 dəfə doldurub samavara töksək, nə qədər su tökmüş olarıq? Bir vedrə 5 litr su tutur. Gəlin hesablayaq. 2 vedrə su tökmək bu deməkdir ki, 5 litr üstəgəl 5 litr bərabərdir 10 litr. Deməli, samavara 10 litr su tökülmüş olur. Samavarın tutumu 12 litrdir. Daha neçə litr su tökməliyik ki, samavar dolsun? Tapaq. 12 litr çıxılsın, 10 litr bərabərdir 2 litr. Deməli, samavara daha 2 litrdə su tökməliyik. İş dəftəri səhifə 52 və 53-də olan bir neçə tapşırıqa da diqqət yetirək. Tapşırıq 1. Tutumu çox olan qabı qeyd et. Sizcə, bir fincan daha çox su tutar, yoxsa bir çaydan? Təbii ki, bir çaydan daha çox su tutacaq. Tapşırıq 2. Tutumu az olan qabı qeyd et. Sizcə, bir qazan daha az su tutar, yoxsa bir kasa? Əlbəttə ki, bir kasa daha az su tutar. Tapşırıq 5. Hər akvariumu tam doldurmaq üçün qrupdakı qablar qədər su tökdülər. İlk addımda bizə verilən tapşırıq budur ki, hər qrupu uyğun akvariumla birləşdir. Akvariumların təsvirinə baxırıq.
Hər akvariumun ölçüsü müxtəlifdir. Ən böyük akvariuma deməli, ən çox sayda qabdan su tökməliyik. Ən kiçiyə isə ən az sayda qabdan su tökməliyik. Elə isə baxaq, ilk təsvirdəki qabların sayına diqqət yetirək. Sizcə bu qablarla hansı akvariumu doldurmaq olar? Doğrudur, ən sonuncu. Çünki təsvirlərin içərisində ən az qab olan təsvir birincidir və ən kiçik akvarium isə ən sonuncudur. İkinci sıradakı qablara diqqət yetirək. Ən çox qablar bu təsvirdə verildiyinə görə, deməli, bu qablarla hansı akvariumu doldurarıq? Bəli, ən böyük akvariumu. Və sonuncu təsvirdəki qablarla isə orta ölçüdə olan akvariumu doldura bilərik. Növbəti addımdakı tapşırıq oxuyaq. Qab 1 litr su tutur. Hər akvarium neçə litr su tutduğunu altındakı xanaya yaz. Baxaq, birinci akvariuma baxaq. Ən böyük akvariumdur. Neçə ədəd qabla ora su tökmüşük? 2-2 saymadan istifadə edək. 2, 4, 6, 8, 10, 12, 14. Hər qab 1 litr tutursa, deməli, böyük akvariumun tutumu 14 litrdir. İkinci akvariuma baxaq və qabları sayaq. Yenə 2-2 saymadan istifadə edə bilərik. 2, 4, 6, 8, 10. Deməli, orta ölçüdə akvariumun tutumu 10 litrdir. Sonuncu ən balaca akvariumda neçə qab su tökdük? 5 qab. Deməli, onun tutumu 5 litrdir. Tapşırıq 9. Samavar 10 litr su tutur. 3 litrlik balonu 3 dəfə doldurub boş samavara tökdülər. Samavara cəmi neçə litr su tökdülər? 3 dəfə balondan su tökmüşük və hər birində də 3 litr. Gəlin tapaq. 3 litr üstə gəl, 3 litr üstə gəl, 3 litr. Bərabərdir 9 litr. Deməli, biz samavara 9 litr su artıq tökdük. Samavarın dolması üçün əlavə nə qədər su tökmək lazımdır? Samavar 10 litr su tutur və biz artıq 9 litr suyu tökmüşük. Deməli, nə qədər su əlavə etməliyik? 10 litr çıxılsın 9 litr. Bərabərdir 1 litr. İş dəftərində olan digər tapşırıqları da sərbəst şəkildə yerinə yetirməyi unutmayın. Sağ olun, gələn dərslərdə görüşənə dək. Salam əziz şagirdlər, bugünkü dərsimiz Gözəl Məkan Azərbaycandır. Dərsliyimizin 60-cı, 61-ci səhifələrində bu məlumatla tanış ola bilərsiniz. Uşaqlar, gəlin dərsliyimizə baxaq. Burada saz və ney söhbət edirlər, yanlarındakı uşaqlar isə rəqs edirlər. Gəlin onların söhbətinə qulaq asaq, görək onlar nə haqqında danışırlar. Ney deyir? Saz, bir bax, təbiətimiz necə də gözəlləşib, hər tərəf gül çiçəkdir, doğrudan da belədir. Bu bizim əməyimizin sayəsindədir, biz təbiətə qayğı ilə yanaşırıq. Uşaqlar, siz də təbiətə qayğı ilə yanaşsaz, ətrafınız gül çiçəklə dolu olacaq. Doğrudan da Azərbaycanın hər güşəsi gözəlliklər məksikənidir. Suyun şırıltısı, quşların civiltisi hər tərəfə yayılır, xoş sədalar gətirir bizə. Doğrudur, Azərbaycanımızın gözəllikləri Azərbaycan xalq rəqsində də özünü göstərir. Azərbaycan xalq rəqsini ruh yüksəkliyi ilə rəqs etmək lazımdır. Gəlin dostlarımızın rəqsinə nəzər yetirək. Qızlar və oğlanlar Azərbaycan xalq rəqsini rəqs edirlər. Azərbaycan xalq rəqsini adətimizə görə qızlar zərif, oğlanlar isə qürurla rəqs edirlər. Gəlin sizinlə Azərbaycan xalq rəqsinin rəqs elementləri ilə tanış olaq. Birinci rəqs elementi belədir. Əllərimizi açırıq. Bir əlimiz yuxarıda, bir əlimiz aşağıda. Yuxarıda olan əlimizə tərəf baxırıq və rəqs etməyə başlayırıq. Əllərimizi biləklərimizdə fırladırıq. Oğlanlar isə yenidən bir əli yuxarıda, bir əli isə aşağıda dik, qürurla əllərini açırlar və əllərin artıq hərəkətindən görsənir ki, oğlanlar qürurla rəqs etməyə başlayacaqlar. Qamətləri dik rəqsə başlayırlar. İkinci hərəkətə baxaq. İkinci hərəkətdə qızların bir qolu yana, o birisi qolu isə sinədə bükülür. Məsəl üçün, bax belə, oğlanlar da həmçinin rəqs elementləri olaraq bir əl dik biləkdə bükülmüş vəziyyətdə rəqsə başlayırlar. İkinci elementlə tanış olduq.
Üçüncü elementdə isə yenə birinci elementin təkrarıdır, amma tərs istiqamətdə. Beləliklə, rəqsimizə başlaya bilərik. Rəqs elementlərinə baxaraq, rəqs etməyə başlayın. Uşaqlar, ümidvaram ki, Azərbaycan xalq rəqsi sizin xoşunuza gəldi. İndi isə gəlin görək, nə ilə saz daha nə demək istəyirdi bizə? Uşaqlar, Azərbaycan xalq rəqsi bizim də xoşumuza gəldi. Bizim rəqslərimiz, mahnılarımız təbiəti özündə əks etdirir. Keçən dərslərinizdə siz Uçun Quşlar mahnısını oxumuşdunuz. Uçun Quşlar, gəlin bizim bağa, bağda cəhcəh vurun. Düzdür, saz. Düzdür, ney? Biz keçən dəfə Uçun Quşlar mahnısının birinci bəndini öyrənmişdik. Gəlin indi sizinlə Uçun Quşlar mahnısının davamını öyrənək. İndi isə biz Uçun Quşlar mahnısını yenidən oxuyacaq. Uçun Quşlar mahnısını bəstəkar Səid Rüstamov, şair Mehdi Seyidzadənin sözlərinə bəstələmişdir. Uçun Quşlar mahnısının 3 bəndi vardır. Gəlin sizinlə bəndlərin ifa tərzini öyrənək. Uçun quşlar bizim bağda cəh-cəh vurub oxumağa. Uçun quşlar bizim bağda cəh-cəh vurub oxumağa. Sıx yarpaqlı ağaclarda qonun yaşıl bir budağa. Qonun yaşıl bir budağa. İndi isə ikinci bəndin ifa tərzini öyrənək. Bənövşələr pıçıldaşır, sizə nəğmə çox yaraşır. Bənövşələr pıçıldaşır, sizə nəğmə çox yaraşır. Quşlar nəğmə oxuyanda sevincimi aşırdaşır. Quşlar nəğmə oxuyanda sevincimiz aşırdaşır. Uşaqlar, gördüyünüz kimi hər iki sətir iki dəfə ifa olunur. Birinci, ikinci sətri biz iki dəfə ifa etdik. Üçüncü, dördüncü sətri də iki dəfə ifa edirik. İndi isə gəlsinlə üçüncü bəndin ifa tərzini öyrənək. Çiçəklənib gülüşə nar, çiçəklənib şaftalılar. Çiçəklənib gülüşə nar, çiçəklənib şaftalılar. Uçun quşlar bizim bağda, nəğmə deyin gəlib bahar. Uçun quşlar bizim bağda, nəğmə deyin.
çiçeklenip güneşenar, çiçeklenip şaftalılar, uçun kuşlar bizim bağda, nağme deyin gelip bahar, uçun kuşlar bizim bağda, nağme deyin gelip bahar. Uşaqlar, öğrendiğimiz mahnını oxumağı unutmayın. Bugünkü dersimiz bu kadar. Sağ olun, helalik.